Hər vaxtınız xeyir olsun. Hər zamanki kimi verilişimizə Ege Hospitalın reproduktiv tibbət mərkəzinin baş sponsorluğu ilə baxırsınız. Buünkü verilişimizin mövzusu çox maraqlıdır. Uşaqlarda artıq çəkidən danışacağıq. Çünki günümüzün ən qlobal problemlərindən biri də artıq çəkidir, nəinki böylə də eləcə də uşaqlarda. Və verilişimizin qonağını təqdim etmək istəyirəm HB Güven Klinikası'nda fəaliyyət göstərən, Marmara Universitetində yan dal üzrə ixtisaslaşmış uşaq endokrinoloğu Ziya doktor Qurbanovdu qonağımız. Salam Ziya doktor, xoş gəlmisiniz. Salam, sağ olun, təşəkkür edirəm. Ziya doktor, Azərbaycanda ümumiyyətlə uşaq endokrinoloqlarının sayı bildim qədər məhdud saydadır. Yəni bu bir qədər ə, həm qəliz sahədir açıqçası. Yəni çox diqqətli olmalı. Düzdür, həkimlər ümumiyyətlə diqqət sevir, amma bu sahə xüsusi diqqət tələb edən yəni, bir sahədir. Çünki kiçik bir hormon orqanizmdə böyük bir işlər görür də və ə, o kiçik hormonun çatışmazlığı ciddi fəsadatlara gətirib çıxarır. Və ə, çox şərəfli bir peşəklə məşğul olursunuz. Çünki də uşaqlar də bizim gələcəyimizdir və məhz uşaqlarla məşğul olursunuz siz. Ziya doktor Günümüzün aktual problemlərindən biri də uşaqlarda art artıq çəkidir. Amma burada məsələ necədir? Elə valideynlər var ki, onlar çox kritikdirlər. Məsələn, baxsa ki, uşağın çəkisi normaldır, amma valideyn düşünür ki, yo uşağım köktdir, çəkisinə bir qədər diqqət yetirməliyəm, biraz çörəyi az verim və yaxud ki, şirniyyatlardan uzaq dursun. Əslində çox düzgün mövqe tuturlar. Amma bir bu valideynlərimiz də var ki, hətta kənardan belə olaraq deyəndə ki, sənin uşağında artıq çəki problemi var, bunu qəbul eləmir. Düşünür ki, yəni mənim uşağımda heç bir problem yoxdur. Amma bunun obyektiv bir göstəriciləri var. Hansı ki, təyin edirsən ki, doğrudan da insanda və ya uşaqda artıq çəki problemi var yoxsa yoxdur. İstəyərdim sizdən eşidək, nə zaman düşünməliyik ki, uşaqda çəki artığı var? Bəli, çox sağ olun, çox gözəl sualdı. Eee, belə deyim, eee, tərifini desək, əgər piylənmənin tərəfindən desək, eee, piylənmə yağ toxumasının, əzələ toxumasından çox miqdarda olmasıdır. Yəni bədənimizdə baxdığımız zaman yağ toxuması əzələ toxumasından çox görünür və uşağda məsələn əzəlləri seçilmir, artıq o qədər pilənib ki, əl vursa məsələn pi toxuması ədə görər. Normalda ə, hər kəsdə pi toxuması var, ə, dər altı pi toxuması, xüsusilə qadınlarda daha çoxdur kişilərə nisbətən. Bunun müxtəlif ə, rolları var bədənimizdə. Həm yastıq rolunu oynayır, orqanları bir-birinə yaxınlaşmasını, sonra ə, sabit tutmaq üçün ə, fəaliyyət göstərir. Ondan sonra bizim istiliyimizi təmin edib, pi toploması əslində çox böyük rol rolu var. Eyni zamanda enerji qaynağıdır pi toploması. E və uşaqlarda artıq çəkinin olub-olmadığını təyin etmək üçün obyektiv olaraq gözlə baxaraq təyin edə bilərik. Boya görə təyin edə bilərik. Çünki biz uşağın artıq çəkisi olub-olmadığını təyin etmək üçün yaşını və boyunu qrafiklərə qoyuruq və qrafikdə təyin edirik ki, boyu ə e, qədər, yəni e, çəkisi varmı, yoxsa boyumu daha uzundur, yoxsa çəkisi müda daha çoxdur? Yəni bunlar çox əhəmiyyətlidir. Bunlara diqqət etməliyik. Ondan sonra, eee, bizim cəmiyyətdə ümumiyyətlə valideynlər, eee, diqqət etməli şey bizim özümüzdən də misal göstərsək, ailələrdə analar həmişə istəyir ki, uşaqları çək olsun. E, belə eldiyində isə tom uşaqlar deyirlər, sevir dlər yəni uşaqları. Əslində, eee, artıq çəki problemi lap uşaqlıqdan, lap südəmər dövrdən, həm he, də bu yaştan başlayır. E, ona göre mütləq e, pasiyent, pasiyent ailelere ailələrə e, yönelim buradan. Mütləq e, mütamadi pediatr müayenəsində olsunlar veya ya fərq edilməz uşaq olsunlar ve uşağın boy çəkisi təqib olunsun və bir pediatr tərəfindən və Mütləq ee qrafikə qoyularaq orada e, persentil əyrlər deyib biz e, qrafiklər var. O qrafiklər vasitəsilə uşağın boyu çəkisi normal aralıqda dirmi təyin edilsin. Ee çünki obezite əslində e, artıq çəki qıraq uzaqdan belə e, çox böyük bir xəstəlik kimi, belə bir problem kimi görünmürdülər. Amma çox böyük metabolik bir problemdir. Həm e, insanın bütün metabolizması pozulur yaş arttıqca kardiovaskular xəstəliklərin sayı artır, sonra ürək problemləri ortaya çıxır. E, damarları kolesterinlə tıxanmasının nəticəsində ürək problemi ortaya çıxır. Ondan sonra yüksək təzyiq ortaya çıxır. Yəni e, bir çox xəstəliklərin başıdır. Sizə doktor, amma baxın, e, mən öz belə deyim müşahidələrimdən istifadə demək istəyirəm. Bəzən olur ki, məsələn, indi mən sizdən ə, sual nəyə gətirirəm? Səbəbləri və faktorlar haqqında soruşacağam. Sizlə risk qrupları haqqında soruşacağam. Baxırsan ki, məsələn, eyni yaxşı uşaqlardırlar. Tutaq ki, məsələn, 8 yaşında 3-4 dənə uşaqdır. Qidalanmasına da baxırsan ki, demə olar ki, el, eyni miqdar yuxarı-aşağı, eyni miqdar yeyirlər, amma bundan təki 4-dən 3-ün çəkisi normaldır, amma birinin çəkisi daha artıqdır. Yəni səbəbləri haqqında istəyərdim danışasınız ki, o faktorları arada qaldıra bilərsiniz. Bəli, səbəblərindən danışaq. Sahiblərin birinci ən vacı da çox yemək yemək, yəni çox enerji qəbul etmək və o enerjini xərcləməmək. Bizim dövrümüzün ən böyük problemi budur. Xüsusilə pandemiya dövründə ə, evdən çara çıxmaması, uşaqların məktəbə və ya bağçaya getməməsi, kompüter arxasında çox zaman keçirmələri, onlayn dərslərin miqdarının artması və ya telefonda oyun oynama problemləri. Bunların hamısı uşağın kontroldsuz yemək yeməsinə və çəkini, enerjini xərclənməsindən səbəb olur ki, bu da bizə p toxuması olaraq, eee, p ilanı olaraq geri dönür. Birincisi bu, ikincisi ailə faktoru var. Araşdırmalara görə ata-anası çəkili, yüksək çəkili olan insanların uşaqlarının 80% artıq çəkidən əziyyət çəkir. Yəni bu da nədir? Biz ona görə valideynlər bizə müraciət edəndə ailəcə diyetaya eləmənsiz. Yəni ailəcə diqqət etməlisiz. Yedikinizə fikir verməlisiz. Ə, üçüncü ailədəki yeməyəndə o uşaqdır. Biz uşağa deyək ki, məsələ gördük, bunu yemə. Atası yeyirsə, təbii ki, o da yeyəcək. Ana yeyirsə, o da yeyəcək. İkinci faktor bu, yəni ailə faktorudur. Üçüncü faktor yüksək kalorili qidaların alınması. Məsələn, eee paketlənmiş halda, eee fast foodların qabığı, paketlənmiş halda e, niyə deyirəm? Çünki paketləndə o içində müxtəlif qara olmasın deyə e, müxtəlif şeylər, maddələr vururlar. Bunlar da estrogen tərkibli, yəni qadın cinsi hormonu içərir. Bunlar da, eee, bir məsəl oğlan uşağının qadına bənzəməsinə səbəb olur zamandan. Niyə? Çünki nə qədər çox qəbul edərsə, o estrogen tərkibli şeyləri qəbul etmiş olur və bu da pi toxumasının artmasına səbəb olur və nəticədə uşaqda qadın cinsi hormonları ortaya çıxır. Eee, digər bir faktor həyat tərzində bir şey demədim. Eee, hərəkətsizliyin məsələsinə e, misal göstərsək, orada hərəkətsizlikdə məsələn bəzən valideynlər ə, uşağı bir idmana yazdırır. İdman növünə məsələn deyirlər ki, sən bundan sonra bu idmana gedib idman edəsən müddət. Yəni bu bunlar daimi şeylər deyil. E, Deyir ki, pandemiya başladı, idman mərkəzləri bağlandı ya da nə bilim maliyyə durumunda bir problem çıxdı. Yə, ə, uşaq gedə bilmədi. Amma həyat tərzinə e, dəyişdirsək, məsələn deyək ki, məktəbə yeriyərək getsə, çox uzaq deyilsə təbii ki, Yani Sonra günə avtomobildən istifadə eləyir. Hə, günə məsələn 5 kilometr hədəf qoyaq özümüzə ki, mən bu gün 5 kilometr yeriyəcəm. Məsələn, indi Allahşki telefonlar var. Orda müxtəlif proqramlar var. Kaloriya qədər hesablayır. Bəli. Yani. Və biz eee tempollu yürüyüş deyirlər də de, Türklər ona tempo, yəni sürətli yeri, yeri yerimə sürətli yerimədən istifadə edirik. Çünki yavaş yeriyəndə o qədər az kalori e, sərf edirik biz. Bu da, da Allah tərəfindən vaxt. qoymuş bir şeydir sistem ki, əslində yaxşı bir şeydir. Yəni biz deyək ki, çox enerji sərf etsək, dəqiq başıcəcək yemək yeyək, su içək, yolda mola verək, bunlar olmasın deyə biz normal gərichdə az e, enerji sərf edirik. Amma qaçaanda ya da sürətli yeriyəndə çox enerji sərf edirik və yediyimizin üstünə çıxmalıdır bu enerji sərf üstünə çıxanda biz artıq həyat tərzimizi dəyişdirmiş oluruq. Amma siz demişkən, ziya doktor uşaqlıqdan bunları vərdiş almaq lazımdır. Bəli, uşaqlıqdan. Çünki biz bizim dövrümüzdən indiki dövr eyni deyil. Biz dünən bir həkim yoldaşla danışdıq, dietoloq daha doğrusu Aygun xanımla danışıram. Deyirəm ki, indi uşaqlar məsələn, mənim yadıma gəlir ki, biz daha çox qida qəbul edirdik. Deyirəm amma biz daha çəkimiz normal idi də. Hə. Deyir çünki biz bütün gün həyətdə tulları düşürdük. Düz deyir. Axı axşam biz hə, axşam biz ev evizorla yığırdıq. Amma indi uşaqları çətkib belə buraxmırıq. Qorxuruq ki, nə bilim, məhəllədə nə, nə bilim, nəsə problem olar və ya hətta hansı bir uşaqla nəsə bir problem çıxar və bu ə, sosial müdafiələr biz tərəfdən əslində o artıq çəkilinin də belə deyək artmasına. Yəni bir insanlar bir-birindən uzaqlaşır. İnsan nə qədər bir-birindən uzaqlaşsa, o qədər problemlər ortaya çıxır. Ziya doktorum. Baxın, ailədə bir uşaq doğuldu. Və ə, bundan qabaqki velişlərimizin birində ə, pediatrla, neonatoloqla danışırdıq və ə, o qeyd etdi ki, uşaqların damaq dadını lap körpəlikdən dəyişmək lazımdır. Məsələn, biz ər tərəvəz yemiriksə, xoşlamırıqsa. O deyir ki, uşağa vermək lazımdır. Biz özümüzü düşünürük, ha hə, bu tatsızdı, bunu verməyim Hı, uşağa. Da. Baxın, sizin tövsiyələrinizə eşitmək istəyirəm ki, üstdəməl dövrdə lap ta körpəlikdən qidalanma tərzi necə olmalıdır ki, biz uşaqlarımızı artıq çəkidən qoruya bilək. Çox, eee, çox gözəl bir sualdır. Niyə çox gözəl bir yerə toplandınız? Eee, mən bütün bizə müraciət edən xəstələrin statistikasını tuturam. Ana südü alma e, oranı nə qədərdir deyə. Çox nadir olur ki, 2 yaşına qədər ana südü verən və ya 1 yaşına qədər, yəni çox 3 ayından, 5 ayından, 6 ayından ana südünü buraxır. Bu çox böyük yanlışdır. Çünki uşaqlar ən az ən az ən azı e, çəhsə olsa 1 yaşa qədər ana südü almalıdır. Normalda 2 yaşa qədər, 2 yaşa qədər ana sütü alacaq. Eee, çünki biz e, deyək ki, uşaq e, ana doğumdan sonra ananın müxtəlif psixoloji problemləri ortaya çıxır. Bu e, zəhə dönəmində psixoloji problem nə deyirik? Bu dövrdə e, anaya dəstək olmalıdır. Bir. İkincisi ana e, çox suiçməlidir, dinlənməlidir. Ana sütü artsın deyəndə deyirəm. Eee, xüsusilə çox mayə qəbul etməlidir və uşaqları çalışmalı ki ana südündən ayırması. Niyə? Çünki araşdırmalara görə ana südü 6 aydan öncə ana südü kəsilib əlavə qidaya keçilən uşaqların çox hissəsi e, yetkinlik dövrünə çatanda artıq e, artıq çəkidən əziyyət çəkir. Bunun da səbəbi nədir? Çünki orada da biz yüksək kalorili mamalardan istifadə edirik. E, biz bir sürü mama çeşidləri var, yəni e, marketlərdə görə bilərik. Onların hamısının yüksək kalorisi var, yüksək vitamin dəyərləri var. Və bunlarda kimə istifadə eləyə bilərik? Çəkisi azdır uşağın. Deyək ki, ana sütü yetmir. Ana sütünü yetib-yetmədiyini necə biləcəyik? Deyək ki, gəldi müayinəyə, uşağı müayinə etdik, ana sütü almağa davam edir. 1 ay sonra yenə müayinə edirik və bu 1 ay müddətində bizim istədiyimiz çəkini ala bilməyibsə, gündəlik 30 qram şatda oldu, gündəlik 25-30 qram arası çəkə almalıdır. Bu çəkini ala bilmirsə, biz onda ona əlavə qida önərə bilərik. Amma Yox, uşaq yemir, yox, mən südüm kəsildi, emzirə bilmirəm və bu bəhanələrlə ana südü kəsdirsə çox böyük bir cinayət işlənir məncə də deyərəm. Ha, elədir. Sizə doktor, indi qinoloji sistem bayaq dediyimiz kimi çox kiçik miqdarda maddələr ifraz edir, amma o kiçik maddələr böyük işlər görür orqanizmdə. Hə. İstəyərdim, artıq çəkinin yaranmasına, hormonların təsir haqqında da danışasınız ki, hansı ə, hormonal, yəni belə deyək də, hansı vəzidə, hansı problemlər yarananda bu artıq çəkiyə də gətirib çıxarır. Hə. Məsələn, uşaq normal qidalanır, hərəkəti də normaldır, amma yenə də artıq çəkisi var. Yəni ümumiyyətlə araşdırmalara görə e, bu hormonların əksər hissəsi e, çəkiyə təsir eləyir. Birincisi e, uşaq doğuldu və ya ana qarnındaydı. Ana bədənində e, uşağı böyüdən ananın insulinləridir. Yəni insulin miqdarı nə qədər çox olsa, uşaq da böyük olur. Yəni deyək ki, şəkər diabet xəstəsi olan ananın e, uşaqları, yəni anadan doğulan uşaqların çəkisi çox olur. Həm hər zaman deyil də, çox zaman e, artıq olur. Və e, burada ən böyük faktor insulindir. Yəni e, biz artıq çəki olandan sonra insulin direnci deyib bir şey əmələ yəni, gəlir bədəninizdə. Niyə? E, Yəni qısır döngü dediyiniz bir döngügedir. Yəni kəstə uşaq e, yeməyi qəbul edir, insulinin artır, e, yenə yemək istirir, yenə yeyir, yenə insulinin artır, yenə yeyir, yenə insulinin artır. Yəni bu döngüyü bir yerdə qırmaq lazımdır. Yəni insulin də artdıqca acılıq yaradır. Bəli, evet, ya, insulin artdıqca acılıq yaradır. Qanda şəkər miqdarı düşür, beyinə siqnal göndərir ki, mütləq yemək yeməlsən, o da yemək yeyir. Hətta şəkərli şeylər qəbul edirsə, insulin daha sürətlə yüksəlir. Basit şəkər dediyimiz, basit şəkər, məsələn, suda həll olmuş meyvə suyu olsun. Ee, şirin çay olsun, so, şirin su olsun, fer yoktu, bal olsun. Yani bunlar şeker süratle yükselen şeylerdi ve en zamanda garaziye ya yağlanmasına sebep olur. Ee, bunların hamsına dikkat etmek lazımdı. E, ee, Ona başka tiroid hormonları, el arasında zob dediğimiz ee, olsun, e, olsun, hipotiroidi hastalığı olsun, bunlar artık seçe sebep olur. E, ee, bunlar yoklanmalıdır bir e, uşak artık seçinen bize müraciət edirse. Ondan sonra e, leptin eksikliği deyə bir şey var. Çox bilinmir e, insanımız tərəfindən amma araşdırmalara görə leptin eksikliyi olan uşaqların artı e, çəki artı çəki tə, problemi olur hər zaman. E, çünki leptin e, yağların mübadiləsində iştirak edən bir hormondur. Onu kənardan qəbul edə bilirikmi, ziya doktor yoxsa? Kənardan e, onu artıran hor, e, preparatlar qəbul edilə bilər, amma çox effektiv deyil. Yəni bir də uşaqlarda e, müalicə şeyləri çox qısıtdır. Tovaq e, müalicəsində danışarıq. 11 yaşa qədər müalicə vermirik. Həyat tərzini dəyişin deyirik. E, ondan başqa boy hormonundan danışsaq, boy hormon çatışmazlığında artıq çəki problem olur eyni zamanda həm hipotoni olur uşaq, artı çəki problemi səbəblərindən bir də hərəkət qısıtlığı. Məsələn, bəzi sindromlarda artıq çəki, məsələn, Down sindromunda var belə problem. Əhə, Ziya doktor, istəyərdim ki, bir balaca diaqnostik məqamlara toxunaq. Çünki bayaqdan bir çox səbəblər gətirdiniz. Həyat tərzi, endokrin sistemdə olan dəyişikliklər və s. Yəni diaqnostikası üçün hansı üsullardan istifadə olunur? Ə. O dediyiniz o boy çəki indeksi, bədən kütlə endeksi öz yerində. Bəs ondan başqa hansı diaqnostik parametrlər var? Ə, bədən kütlə indeksini hər kəs ə, öz evində uşağının bədən kütlə indeksini hesablay bilər. Bu şəkildə əmin ola bilər ki, çəkisində artıqlıq var mı, yoxdurmu? ə demə kilonu bölürük böy boyun e, metr kvadratına, yəni metrə alınar. Məsələn deyək ki 170dirsə boyu 1.7-nin kvadratına böləcək və burada bədən kütlə indeksi alınır. Və burada da e, 20-26-ya qədər deyək ki normal saydır. Ondan yuxarı olanlar. Necədən 26-ya qədər? 18-26 arası. Qadınlarda e, fərqlilik, kişilərdə fərqlilik amma ortalama belə götürür, hə. 26-ya qədər normal sayır. Ondan yuxarı olursa, e, bir e, bunun pre-obez e, qismi var və obez və morbid obez qismi var. Təbii ki, rəqəm nə qədər artıq olarsa, demək ki, o qədər artıq çəkidən əziyyət çəkirik biz. Ondan sonra e, əlamətlərindən bu burada şəkildə var qoydu də göstər. E, İnsindrənizin əlamətlərindəndir. Bu akantoz yqans deyirik həm boyunda həm qoltuq altında görülə bilər. Pigmentasiya görülür. Pigmentasiya görülür. Hiperpigmentasiya və buna görə biz insulin dırancı olma ehtimalı var deyirik. Yəni bəzi dəri xəstəliklərində də olur, amma insulin dırancında da görürük. Ondan sonra Yəni bu ə, istənilən yaşda görsənə bilərəm. Görsənir bəli. sürətli çək artırsa və insulin dırancı varsa görülür. Yəni qoltuq altı zonu, yəni büklüklər zonası. Bəli, büklüklər də əsas. Ha, əsas boyun sardır. və qoltuq altında görünür. Ondan sonra, eee, diaqnostik, yəni bu vizual, gözlə məyini edir. Bir də uşağın, e, təbii ki, boyuna görə çəkisini orantılıyıq. Əgər boyuna görə çəkisi çox çıxırsa, o zaman artı çəki var deyirik. Diaqnostik olaraq da hormonlarına bax. Hormonlardan qalxanmazer və s. hormonlarla mütləq baxılmalıdır. İnsulinə, şəkərinə baxılmalıdır. Şəkər, insulin e, səhər-sər az qarna baxılmalıdır. Axşam saat 9-dan sonra bir şey yeməyərkən o şəkildə gəlməlidir azlıq şəkəri yoxsa glikemiya Azlıq şəkəri və azlıq insulininə baxılır. Yox, glikemiya hemoqlobin bizə çox informativ deyil. Nə vaxtı informativ də şəkər qastı. İndi yani azlıq ya şəkəri tövsiyələrsə o zaman informativdir. Eee 10-11 yaşa qədər, eee təbii bunlar yoxlandı. 10-11 yaşa qədər eee çox dərman preparatı, ona yanlış bir dərman preparatı yoxdur. Eee bizim eee şeydə kitablarda yazılan, yəni ya dünyada qəbul edilən Daha çox insulini düşürən dərman preparatlarından istifadə edirik ki, bunlarda eee çox ağır durumlarda 10 yaşdan etibarən, amma daha çox 11 yaşdan etibarən başlayırıq müalicəni. Eee in, bədəndə insulin miqdarını düşürür, toqluq hissi yaradır. Eee və bu şəkildə e, biz həyat tərzinin dəyişdirilməsinə yatırıb çıxarırıq. Amma onu e, insulin rezistentliyi var varsa eləyirsiz, yoxsa istifadə etmirsiniz? Varsa, bəli, insulin rezistentliyi varsa. Insulin rezistentliyi yoxdursa, demək ki, e, sadəcə bizim problem yemək yemək problemidir. Hə, yəni hərcə. boşluqdan yeyir, e, yoxsa evə yanlış qidalar mal edirik, ondan mı qaynaqlanır? Yəni e, o məsələdir indi. Yəni ona bir baxmaq lazımdır. Minnetdaram Ziyaoğlu, çox təşəkkür edirəm sizə Çok bu ə, maraqlı məlumatlar üçün. Çünki ən aktual dövrümüzün ən aktual problemidir. Hə. Uşaqlar çünündə, böyülər çünündə. Hörmətli tamaşaçılar, Ziyaoğlu çox gözəl bir formula verdi. Əgər boyun kvadratına çəkini bölərsizsə, tutaq ki 50 kqramlıq bir uşaqdır, boyu isə tutaq ki 1.35-dir. 50-ni bölürük 1.35-in kvadratına və əgər alınan rəqəm 18-26 arasında tərəddüd eləyirsə, bu normadır. 26-da yüksəldisə, artıq bu artıq çəkidən xəbər verir. Belə bir hal varsa endokrinoloq və ya uşaq pediatra müraciət etmə məcburiyyətindəsiz çünki gələcəkdə uşaq daha ciddi problemlərlə üzləşə bilər. Bir daha qeyd eləmək istəyirəm ki, bu gün biz artıq çəkidən danışdıq, uşaqlarda artıq çəkidən danışdıq və verilişimizin qonağı HB Güvən Klinikasıda fəaliyyət göstərən Marmar Universitetində yan dal üzrə ixtisaslaşmış uşaq endokrinoloğu Ziya doktor Qurbanov idi. Qeyd eləmək istəyirəm ki, verilişimiz həftəninin 1-ci, 3-cü, 4-cü günləri saat 12-də yayımlanır. Bizə baxmağı unutmayın, öncə səhətiniz.